nə olar əzaba zülümə yetmə. Sevginin dərdini bu qədər çəkmə. Gözündən yaşları sel təki tökmə. Tövbə et sevgiyə, bir daha sevmə. O sənə dünyanın zülümün verdi. Ardına baxmadan tərk edib getdi. Dərmansız xəstəlik hədiyə verdi. Tövbə et sevgiyə, bir daha sevmə. Günahın bilirəm, saf sevgin idi. Qəlbinlə oynadı, səni məhv etdi. Bir sönmüş ocaqsan, çəkdiyin qəmdi. Tövbə et sevgiyə, bir daha sevmə. Elə et sevinib heç an gülməsin. Hardasa adını çəkə bilməsin. Səni görən zaman sınsın, əyilsin. Tövbə et sevgiyə, bir daha sevmə. Mən Kənan, sənin tək bir zaman sevdim. Bax, yalan sevginin çiçəyin dərdim. Sonunda sevgiyə tövbəmi etdim. Tövbə et sevgiyə, bir daha sevmə.